Ürək sağlamlığını yaxşılaşdırır, immunitet sistemini gücləndirir, dərini gözəlləşdirir, arıqladır, gözlər üçün faydalıdır. Bütün bunlar yay meyvəsi nektarının faydalarının bir qismidir. Nektarın mövsümündə bol miqdarda yeyilməlidir. 2000 il əvvəl Çində yarandığı deyilən nektarinin genetik olaraq demək olar ki, eyni olan şaftalı ilə bir çox oxşarlıqları, həmçinin onunla müqayisədə bir çox üstünlükləri var. Daha geniş məlumatı keçməzdən öncə bu tərz videoların davamı üçün kanala abunə olub, videonu bəyənib paylaşmağı unutmayın. Nektarını alimlər öz-özünə mutasiya uğrayan meyvə kimi təqdim edirlər. Nektarın xaricdən şaftalıya bənziyir. Amma onun üstü tüksüz və daha sığallı olur. Nektarın istədiyi zaman şaftalı ağacında yetişə bilir. Onu bəzən təbiətin səhvi də adlandırırlar. Bu meyvə yüksək lif tərkibi ilə seçilir. Fruktoza, saxaroza, orqanik turşular, aktiv polifenol, pektin, A, C, P vitaminləri, pektin maddəsi, fosfor, kalium, kalsium, maqniyum, dəmir, kükürt və s. O, daxili sekresiya vəzlərinin fəaliyyətini artırır. Pis və çətin həzm olunan yağların orqanizm tərəfindən sorulmasını sürətləndirir. Nektarının tərkibində olan A və E vitaminləri, antioksidantlar dərinin elastikliyini artırır. Dəridə olan xırda qırışlar açır, çapıqların sağalmasını sürətləndirir. Xərçəng hüceyrələrinin əmələ gəlməsinin qarşısını alır. Nektarin yemək immunitetinizi gücləndirə və ümumi sağlamlığınızı yaxşılaşdıra bilər. Aşağı kalorlu meyvə olan nektarin aclıq hiss etdikdə əla qəlyanaltı variantıdır. Bundan əlavə, tərkibində çoxlu lif olduğundan həzm sağlamlığınızı qorumaqla yanaşı sizi tox saxlayacaq. Araşdırmalara görə, nektarin və şaftaldakı polifenollar sağlam hüceyrələrə mənfi təsir göstərmədən döş xərçəngi hüceyrələrini öldürməyə və onların böyüməsini dayandırmağa kömək edir. Bundan əlavə, nektarin yemək kişilərdə ağciyər xərçəngi riskini də azalda bilir. Ürək döyüntülərinin zəifləməsi zamanı, qan azlığında, mədə turşuluğunun miqdarı artdığı zaman, qəbizlik zamanı yeməyə 15 dəqiqə qalmış nektarın şirəsi içmək çox faydalıdır. Vaxtaşırı nektarın şirəsi içmək arterial təzyiqin və aterosklerozun profilaktikasında çox xeyirlidir. Daha bir faydalı videonun sonuna gəldik. Videoların davamı üçün kanala abunə olub, videoları bəyənib paylaşmağı unutmayın.